limite çevrilmesi. Ölüm adi şeydir. Herkes ölecek. Eləcə də sevgililer. Bax, onun da sevgilisi ölmüş orada. Her zaman paltar yuduğu o kötüyün yanında, gecenin qaranlığında heç kimsə görməsin deyə diz üstə çöküb ağlayır. Bir az keçəcək bir neçə gün, bu ağlamaq səsi kimsəsiz, tənha, yaralı bir itin zingiltisinə bənzəyəcək. Her gecə ağlayıb zingildəyəcək o qadın. Her gecə ağlayıb zingildəyəcək. Beləcə, gənc yaşlarında bir qadın, öz göz yaşlarında əriyib, kimsəsiz, tənha və yaralı bir itə çevriləcək.